Bugün vəzifəsinin icrasına başlayan NATO baş katibi Mark Rutte Brüsseldə keçirdiyi mətbuat konfransında Ukrayna-Rusiya münaqişəsi barədə fikirlərini bölüşüb. O, Ukraynanın özünü müdafiə hüququnun ölkənin sərhədlərində bitmədiyini bildirib və Ukraynanın Rusiya ərazisindəki hədəfləri vurmasının mümkün olduğunu deyib. Rutte-nin sözlərinə görə, Rusiyanın cəbhədə irəliləyişi ağır itkilər hesabına başa gəlir və hər gün Rusiya ordusunun 1000 nəfər hərbçisi həlak olur ya da yaralanır. NATO lideri Rusiyanın bugünə kimi həlak olanlar və yaralılar da daxil olmaqla 500 min itki verdiyini bildirib.